İşsiz və iş axtaran şəxslər üçün növbəti əmək yarmarkası keçirilib. Aktiv məşğulluq tədbirində 30 müəssisə tərəfindən 800-ə yaxın vakant iş yeri təqdim olunub. İş yerləri iqtisadi fəaliyyət növünə görə regionun əmək bazarının tələbatına uyğun olaraq müxtəlif sahələri əhatə edib. Bu ilin 6 ay ərzində Dövlət Məşğulluq Agentliyi 28 əmək yarmarkası keçirib. İşsiz və iş axtaran şəxslərə 4417 vakansiya təqdim edilib. 206 şəxs işlə təmin olunub.